Əla təmirli, çox gözəl mənzili sizlərə təqdim edirəm. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Təqdim etdiyim mənzil yerləşir Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində. 82 kvadrat metr sahəsi olan 3 otağa düzəlmə, əla təmirli bir mənzil satılır. Bura mənzilin qonaq otağıdır. Nəzərinizə çatdırım ki, elektronikadan başqa evdə gördüyünüz bütün avadanlıq mənzilin daxilində qalacaq. Bura mənzilimizin mətbəx hissəsidir. Çox gözəl, əla təmirli bir mənzildir və mətbəxdən eyvana keçidi var. Mənzilin təmirində irili xırdalı bütün materialların yaxşısından istifadə olunub. 6 mərtəbəli tam yaşayışlı binanın 5-ci mərtəbəsində yerləşir. Deməli, mənzildə hamam otağı və sanitar qovşağı ayrı-ayrıdır. İstifadə olunan Bir daha da qeyd edim, bütün materialların yaxşısından, keyfiyyətlisindən istifadə olunub. Bildiyiniz kimi, Qurtuluş 93 yaşayış kompleksi bugünkü gündə yaşayış üçün çox gözəl bir yerdir ki, əyləncə ticarət mərkəzləri, məktəb, baxca və bir sıra vacib olan yaşa obyektlərlə zəngin olan çox gözəl bir şəhərcidir. Masazır qəsəbəsinin ən gözəl yerlərin birindədir. Belə bir koridorda Dekor yığılıb, döşəmə hissəsi istipoldur. Kompleks ümumilikdə kupçalı kompleksdir. Sadəcə bu mənzil müqavilədir və kupçada veriləcək. Bura isə mənzilimizin kiçik yataq otağıdır. Əla mənzildir. Qiymət 104 min manatdır və endirilmiş qiymətdir. Yenə də qiymətdə endirim olacaq. Əlavə məlumat üçün zəng vurub maraqlana bilərsiniz. Bir daha da qeyd edim. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində belə bir gözəl mənzilimiz satılır.